Bismillahirrahmanirrahim. Elhamdülillah. Ve salatu ve selamu ala Resulillah. Ama ba'd. En birinci hamdınızı Allah'ın selamına selamlıyorum. Selamun aleyküm ve rahmetullah. Allah size bereket versin. Allah kardeşin evine malına bereket versin. Allah razı olsun. Bugün artık 23. orucumuzu eda ettik Allah'ın izniyle. Emnamanlık içerisinde, ruzu içerisinde, nimet içerisinde, elhamdülillah deyirəm Allah'a çoxlu şükürler olsun. Allah da ölkəmizi həmişə emnaman içerisinde eləsin, ölkə başımızı qorusun və düşmənlərimizi fitnələrin öz başlarında çatlatsın, bizi qorusun, xeyr içerisinde etsin. Və sonra sevimli qardaşlar, artıq Ramazan ayı bitir, yani 7 gün qalıb, 6 ya 7 gün. Ve bilirsiniz ki, bu axırıncı 10 gün xeyirli günlerdir. Ve axırıncı 10 günde çoxlu çalışma lazımdır. Ve geceleri xüsusən, yani Quran oxuma, zikir eləmək, çoxlu ibadet eləmək, Allah'a çoxlu dua etmək, yamla etmək lazımdır. Baxdı danışmışıq. Ve indi danışacağım mövzu fitrə zəkatı haqqındadır. Yani bu haqda yani məlumat vermək istəyirəm. Təkrar olsun. Yani həm yada salmaq üçün, həm xatırlamaq üçün. Çünki xatırlama möminlərə fayda verir. Və bilirsiniz ki, insan övladı yani məxluqdur və mələklər də məxluqdur. Allah Taala onları yaradıb. Onlar yani mələklər nurdan yaranıb. Onlar Allah'a asi olmurlar. Onlar Allah'ın bütün əmrlərini yerinə yetirirlər. Onlar ancaq xeyir iş görürlər. Yəni, onlarda günah etmək yoxdur. Və ancaq Adəm övladı, insanlar, yəni bundan bu cür deyil. Onların yaradılışı başqa cürədir. Və Allah Taala nə istəsə yaradır, necə istəsə yaradır. Və bizə başqa hökmlər verib. Və bizə seçim verib, şuur verib, ağıl verib. Və bizə günah eləməyi, yani insan eləyirsə, dalıca tövbə etməyi bizə nəsib eləyib. Yani insan yer günah eləyirsə, və xeyir və şər seçim verib, həm də bunlara. Və hər şey Allah Subhanahu Taala'dandır. Ona görə də, əlbəttə ki, oruc da tutanda insan zayıflayır. Bir də görürsən, məsələn, nəsə bir günah bir hərəkət eləyir, söz deyir. Və ona görə də, ya və yaxud da boş lağlaqlar eləyir. Ona görə də bu zəkat, yəni fitrə zəkatı onu təmizləyir. Yəni bu fitrə zəkatının iki məqsədi var. Biri orucu təmizləmək üçündür. İkincisi də yoxsulları, kasıbları sevindirmək üçündür. İbn Abbas radiyallahu anhından gələn hədis-i şərifdə Fərada Rasulullah sallallahu aleyhi ve sellem zekatel fıtri tuhratan lissaimi minel lagvi ver rafati ve tu'meten lil mesakini. Yani İbni Abbas radiyallahu anhuma deyir ki Resulullah sallallahu aleyhi ve sellem fitre zekatın fərz buyurdu. Yani emir etti. O hansılar ki oruç tutanda hatalar ediblər. Yani boş lağlaqlar, günahlar və o deyir, onlardan təmizlənmək üçündür və həmçini miskinlərin yeməyidir. Və əlbəttə ki, Allah Subhanahu taala insanları yəni bölüb, yəni kimisinə sağlamlıq verib, kimisinə sağlamlıq verib, kimə güc verib çox, kimə və s. kimə elm verib, kimə var dövlət verib, kimə var dövlət verməyib. Bunlar hamısı Allah Taalanın yəni əmridir. Allah Taalanın izniyləndir. Və əlbəttə ki, insan başqasının əlində olana paxıllıq etməməlidir. Təkcə iki şeydən başqa. Biri elmdir ki, elm olsun onda, o da elmi yaysın. Bir də ki, o adama yana, elm əhlinə yana qübdə eləmək olar ki, o elmdən məndət olsun, mən də yayım. Və ən böyük xeyirli əməldir. Və ikincisi də ki, var dövlətin Allah üçün xərcləyən adam ki, ondan da istəmək olar ki, sən də o cür olasan, yani sende de olsun, sende de olsaydı, yani sen de bu cür elədin niyyətdən. Yani bunlara ikisindən başqa heç bir şeydə həsəd etmək olmaz. Və ona görə də
Bence insanlar olur ki yani ihtiyacı olur. Ve unutmak da olmaz ki buna dikkatli olun. Çünkü Allah Subhanahu Teala Resulullah sallallahu aleyhi ve sellem dedi ki ola bilər ki Allah sizin ruzunuzu o kasıblara göre verir. Varlılara göre yok ha, kasıblara göre oraya ruzusunu verir. Ve o kasıbların o varlıların pulunda varında dövlətində kasıbların hakkı var. Yani ki onu vermək lazımdır. Ve hemçini dediğimiz kimi yani miskinlere, kasıblara, ihtiyacı olanlara yani bu fitre zekatından da verilir. Onları sevindirmek için. Ve hemçini onun hükmü nedir? Hükmü vacibdir. Çünkü hadis-i şerifler Ferada Resulullah sallallahu aleyhi ve sellem zekatel fıtri sa'an min temrin ev sa'an min şairin alel abdi vel hurri وَالذَّكَرِ وَالْاُنْثَى وَالصَّغِيرِ وَالْكَبِيرِ مِنَ الْمُسْلِمِينَ Resulullah sallallahu aleyhi ve sellem fitre zekatını vacip buyurdu, emir etti. Her bir hurma, buğda, bugün denli bitkiler ve her bir kul, azad insan, kul insan ve kişi, kadın, balaca, büyük, yani bütün Müslümanlardan hamısından fitre zekatı vermeyi hadi emir etti. Deməli fitrə zəkatı bunlara hamısına vacibdir. Və həmçini bilirsiniz ki, qul deyəndə İslamı deyirlər quldarlıq dövrünə qaytarmaq deyir, quldan danışanda. Yox, o vaxtı belə bir şey var idi. Yəni quldarlıq yəni İslamda ən birinci qalxıbdır. O. Hələ bu yaxın əsrlərə kimi bəzi ölkələrdə quldarlıq var idi. Yani onlar hamısı yani İslam'ı gözden salmak için olan bir şeydi. Yani her dövrün öz yani kanunları var. Ve o dövrde de quldarlığı var idi. Ve hala görürsen ki mesela qul azadlamak her bir şeyde nədir ayette bir meseleler var ki orada deyir ki mesela kim and içərsə və yaxud da Ramazan ayında yaxınlıq eləyərsə və yaxud da kim adam öldürərsə və s. bunların əvəzində bəzi şeyler var ki qul azad eləməlisin. Yani o azadlık oradan başlayıp, kul azad edemek. Yani azadlığı vermeyi oradan başlayıp hele. Yani bunu öğretirdi İslam. Hele İslam öğretti bunları. Elhamdülillah. Çünkü elbette ki bütün başka kanunları hamısını da buradan götürürler. Sadece Müslümanlar öz kanunlarını bilmirlər. Öz Kur'anlarını bilmirlər. Öz dinlerini bilmirlər. Bilmirlər ki onu götürüp üstünde işleyip özlerine uygun yani eləyirlər bunu. Ve elbette elhamdülillah. Yani ki hatta kul insandır ama o da yani bir günlük yemeği varsa onun. Onu nə deyə çıxarmalıdır, vacibdir. Ana bətnində olan uşaq üçün çıxartmaq barədə bəziləri icazəli deyə görür. Yəni, daha yaxşıdır ki, çıxarlasan. Yəni, ana bətnində körpə uşaq, yəni hələ ki, dünyaya gəlməyib, artıq ona deyə, onun üçün zəkat çıxarta bilərsən. Həmçini, dünyasını dəyişmiş Əhl-i Beytdən, yəni Ramazan ayında, onlar üçün də çıxarda bilərsən. Ömər radiyallahu anhu bunu edib, Ahl-i Beytindən çıxardıb və həmçini çıxartmaq yemək olmalıdır ancaq. Yeyiləsi şey. O ölkənin, hansı ölkədə yaşayırsansa, o ölkənin nəyi? Əsas yeyilən şey olmalıdır. Yəni, əsas nə yeyilirsə, o olmalıdır. Yoxsa, məsələn, hansı şey ki, o yeyilmir, məsələn, qüvvət döyürlərsin. Yəni, onlardan yox, yəni, məsələn, xurmadır, düyüdür, qreçkadı, ondan sonra və s. Bu cür kişmişdi, verməşildi. Bu belə şeylər nədir? Çıxır. Amma pul vermək olmaz, nəqd vermək olmaz. Bu gəlib. Bəziləri deyir ki, o dövrdə yox idi. O dövrdə əksinə pul özdə qızılla gümüşlə olurdu. İndi kağızdan da adı. Yəni pul var idi o vaxtı. O vaxtda pul var idi. Ona görə də nədir? O vaxtda lazım bir şeylə məsləhət görsəydilər, çıxardardılar. Yəni ki, puldan və yəni vacibdir ki, yemək olsun, yeməyin növləri olsun. Bir bəs kasıbı sevindirmək üçün, kasıbı sevindirmək istəyən pul da ver, varınsa pul da ver. Verə bilərsən, əlavə, ət də verə bilərsən, yağ da verə bilərsən. Yəni, bu şeyləri verə bilərsən. Yəni, bu, yəni, yadınızda saxlayın. Quran və sünnəyə müxalif olmaq olmaz. Bəziləri deyir, nə olar? Qardaş, bu dünyada elə şeylər var ki, nə olar deyib eləyə bilməzsən. Get görə hansısa ölkəyə, mən məsələn keçib gedir, nə olar sərhədli keçib, keçə bilərsən sərhədli. Get bax gör. Heç vaxt bu dünyada heç vaxt elə bir şey yoxdur, mümkün deyil. Və
Sen ki Allah SWT buyurduğun şeyi sen əksin edib sonra deyirsən ki, mənə savab yazsın. Mümkün deyil o. Sen savab kazanmak istiyorsan, sen Allah ve Resulunun buyurduğu kimi olmalıdır. Ona göre de bazıları pul yığırlar. Yani bunun məqsədi var ki, yani yemek verilməlidir. Məsləhət budur. Ve nədir? Bu mütləq şəkildə olmalıdır. Yani ki, yemek verilməlidir ancaq. Yeməli şeylər. Asla ki, o ülkənin əsas yeməyi sayılır. Ve həmçinin miqdarı nə qədərdir? Miqdar o nə qədərdir? Bir sağ. Bir sağ da adam başına təqribən 2 kilo yarım eləyir. 3 kiloya yaxın. Yəni müəyyən qədər. 4 ovucdur. Yəni o belə bir qabdır. O qaba Rəsulullah sallallahu əleyhi və səlləm ovuclarla yəni 4 ovuc tökərdi ona. Yəni nisbi götürürlər 2 kilo yarım, 2 kilo biraz az, 2 kilo yarımdan biraz çox, 2 kilo yarımdan biraz az. Yani 2 kilo yarım, 3 kilo arası təqribən, 2-700. Yani fərqi yoxdur. Yani 2 kilo yarım təqribəndir. Yani bunu götürürsən, yani adam başına, yani bir nəfər üçün, nədir, 3 kilo ya yaxın təqribən, belə bir miqdar götürürsən və onu çıxarmaq üçün, məsələn, yemək alıb verirsən. Və yaxud da, məsələn, orada yığılışırlar, məsələn, harasa yığıb vermək üçün pul verə bilərsən. Amma həmin adamlar, hansılar ki, o işi görürlər, onlar alıb yemək verməlidir. Undur, dediyim saydıqda bayaq düşmüşdür, xurmadır, düyüdür, vermişildir, sonra kreşkadır, qarabaşaq deyirlər və s. də bu cür mərcidir. Yəni, o şeylər ki, yığılıb ambarda qalır. Ya, bu, bunlardır. Bunlardan yəni, vermək lazımdır. Və bəzən onu olur ki, o məsələn yığıb hazırlamaq və yaxud da bir az qabaq da çıxarmaq lazımdır. Və həmin çıxartan vaxtda bayram namazından nədir, qabaqdır. Bayram namazından qabaqdır. Və yəni 2 gün qabaq çıxartmaq yaxşıdır. Bir neçə gün əvvəl laf çox da tez çıxarmaq olmaz və gecikdirmək də olmaz, haramdır. Ya, bayram namazından sonra. Amma kim unudubsa və yaxud da mümkün olmayıbsa, ola bilər, belə şeylər olur, onlar həmən verməlidir, qazası mütləq verməlidir. Bayram namazından sonra üstündə nə qədər vaxt keçsə də, yəni onu verməlidir və çalışmaq lazımdır ki, diqqətli olmaq lazımdır ki, yəni bayramdan əvvəl çıxardasan. Və bəzən olur ki, müxtəlif ölkələrə gedə bilər, ehtiyacı olan müsəlmanlara göndərmək üçün biraz da tez yığırlar. Yəni burada da olar, bundan istifadə eləmək olar. Və yaxud da müxtəlif ölkəyə göndərilə yol gedmək də var axı. Yəni 2 gün qabağa yığıblarsa gedir və nədir? O yola gedib çatanacan bir neçə gün gecikir də, bir gün, 2 gün eybi yox. Yəni ki, üzürlü səbəblərə görə gecikərsə bir neçə gün eybi yox, çatdırılmalıdır. Və yaxşı olar ki, yəni 1-2 gün qabaqdan yığasan. Və həmçinin gördüyümüz kimi, yəni kasıb insanların sevinməsi də var. Sevinməsi yani daha yaxşıdır. Məsələn, əlavə, məsələn, yağ, ət, belə şeylər də pul verə bilərsən. Yəni, o demək deyil ki, onu nədir, verilməzsən. Pul da verə bilərsən. Ona görə inşallah əsas məsələ odur ki, nə gəlib sünnə də ona etmək lazımdır. Yoxsa əks təqdirdə sünnəyə müxalif olmaq xeyir gətirmir və sünnəyə müxalif olmaq yalan, əməlin qəbul olmamasına səbəb ola bilər. Və həmçinin fitrə zəkatı ancaq bir qismə, yəni yoxsullar üçündür. Amma o biri zəkat, yəni vacibi zəkat, İslamın 5 şərtindən birinin olan zəkat, o 8 qism insanadır. Və o mütləq şəkildə, yəni 8 qismin arasında bölünməlidir. Yəni, onlara verilməlidir. Tövbə surəsində ayədə onlar açıq aşkar Allah təala onları göstərir. Və ancaq fitrə zəkatı yalnız və yalnız şeylərə verilir, kasıblara verilir. Da, nəməli, onlara ehtiyacı olanlara verilir, başqa qismə verilmir. Və ümumiyyətlə, o biri zəkatdır, vacibi zəkatdır, sonra fitrə zəkatıdır. Bunlar haqqı olunana verilməlidir və haqqı olan almalıdır. Əgərləri haqqı olana, olmayana verirsənsə, sənin zəkatın qəbul deyil və bunu çoxsu bilmir. Məsələn, verir
onun itekil isimden de olsa, veren adam bilirse, olabilir veren adam bilmesin, bu onun için yani kabuldu, məqbuldu. Acaq bilirsə ki, bu ona o 8 qismə aid deyil, dostudur, qohumudur, tanışıdır, verir. Başqa məsələlə, onda o zəkat nədir? Qabul deyil, zəkat sayılmır. Və əgərləri zəkata haqqı deyilsə, alırsa, o da onun haqqı deyil. Yəni, o da onun üçün haramdır. Əgər, məsələn, onun haqqı deyilsə, yaxşı çatıb ehtiyacı deyilsə, nədir? Onu almaq da nədir? Haramdır. İnsan övladı ümumiyyətlə, dünya malına, yani hərisdir, dünya malını çox sevir. O belə şeylərdə ehtiyatlı olmaq lazımdır. Bu həmçini, məsələn, kasıb kimdir, miskin kimdir? İndi bizdə əlhəmdülillah o tarixi əsərləri oxuyanda baxırsan, görürsən ki, onlar o kasıb deyəndə onlar günlərlə yemək tapmazdılar. Məsələn, geyim tapmazdılar. İndi şükür Allaha, ya elə deyil. Yəni, yaşayışımız olan yerdə baxırsan ki, ən zəif yaşayan aramızda kimdirsə, və bu, nə deyir, kəsib sayılır. Baxırsan, nə qədər yəni, ehtiyacı olanlar varsa, onlara baxmaq lazımdır. Və Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala tutduğumuz orucları qəbul etsin, qıldığımız namazları qəbul etsin, etdiyimiz duaları qəbul etsin. Allah bizi bağışlasın, Allah-u Teala ölkəmizi qorusun, Allah müsəlmanları qorusun, ölkə başımızı qorusun, Allah şəhidlərimizə rəhmət etsin, qazilərimizə şəfa versin. Allah-u Teala bizim ölkəmizə qarşı çoxlu hilələr işlətdirlər. Hiləgərlərin fitnələrini başlarında çatlasın. Və Allah xalqımıza hidayət versin, doğru yola yönətsin. Allah qohum əqrəbəmizə hidayət versin, doğru yola yönətsin. Allah bizi islah eləsin və öz dinində sabit eləsin, gözəl sonluğu nəsib eləsin. Və Allah Teala bizi qorusun və Allah razı olsun, Allah qardaşının evinə malına bərəkət versin. Və cəzakumullah xeyr. Subhanakallahumma bihamdik, nəşhədən la ilahə illə əntə nəstəğfiruka və nətubu ilayk.